Choose the correct variant. Doğru variantı seçin. If they hard, they the match. Biz burada bağlayıcıya əsasən düzgün zaman təyin etməliyik. If əgər mənasını verən bağlayıcımız özündən sonra indiki sadə zaman istifadə ediriksə, digər boşluğumuzda indiki sadə və ya gələcək sadə zamandan istifadə etməliyik. A variantında working və will win görürük. Working ahınci qəbul etmiş feilimiz müstəqil xəbər ola bilmir, qrammatik cəhətdən səhvdir. B variantında will work və will win hər iki tərəfi gələcək zamanda görürük ki, bağlayıcının hər iki tərəfini gələcək zamanda eyni anda yaza bilmərik. Daha sonra C variantında works və will win indiki sadə zamanla gələcək sadə zaman uzlaşmasıdır. Ancaq səhvliyimiz nədir? Mübtədamız mübtəda olaraqdan yəni cəm verildiyinə görə biz xəbəri cəmdə təyin etməliyik. Work isə S qəbul edib tək-tək yazıldığı üçün yanlışdır. D variantında will work və win gələcək sadə ilə indiki sadə zaman uzlaşması olsa da bağlayıcıdan sonra qeyd etmişik ki, indiki sadə zaman olmalıdır. Burada isə zamanların yerləri dəyişik yazıldığı üçün səhvdir. Düzgün cavabımız Y variantıdır. Work və will win indiki sadə ilə gələcək sadənin uzlaşması və mübtəda xəbər uzlaşmamızda qaydasındadır. Əgər onlar gərgin çalışsalar, onlar yarışı qalib gələcəklər. Yəni yarışda qalib olacaqlar. Həm tərcümə, həm də qrammatik cəhətdən Y variantı doğru cavab kimi götürülür.